Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Nadir Qafarzadənin biabırçı görüntüləri yayıldı. 18 üstü fotolar. Türk olmaq istəmirəm deyib, türkçülüyü öz təbirincə bir qəbahət bilən Nadir Qafarzadənin 18 plus fotoları üzə çıxıb. Global net başqalarını tənqid edən, öz gözündə tiri görməyən, insanlara əxlaq dərsi verməyə çalışan müğənninin həmin fotolarını təqdim edirik.